Herkes salamlayıram. Bugün yanvarın 7'si. Gördüğünüz gibi bizde kışın oğlan çağıdır. Hava menfi 17 derecedir. Marozlu, karlı bir günden sizi salamlayıram. Eşikte soyuq. İçeride ise ben özüme bir Türk kafesi pişirmeye karara geldim. En azı günde bir defa bir fincan Türk kafesi içirim. Evde iki nefer içirik. Bugün tek özüm için hazırlayacağım. Uşaklar hiç sevmirler. Kofe pişen kabın içerisine 2 çay kaşığı Türk kofesi ve 1 çay kaşığı şeker döktüm. Bir fincan soyuq su ilave edip karıştırıram ve ocağımın üstüne koyuram. Çok lezzetli olur. Ben başka kofeler içe bilmirim. Sadece böyle evde pişen kofe içirem. Azca ocağın üstüne karıştırıp kaşığı içerisinden götürürüm. Ta böyle kaynamağa çatana kadar. Ve kofem hazırdı. Kofemi fincanıma süzürem. Evveler tapabilmirdim burada kofeni. Yaxşı ki bu internet mağazalar var. Az ondan sipariş edirəm ben kofemi. Burada ise biz ticaret merkezine evvelceden aldığımız biletlerimiz vardı kinoya. Gelirik kasaya. Biletimizi təsdiqləyib parkovka yerini de pulunu ödedik. İndi isə kino tərəfə keçirib içərisincə gözəl bəzədilməsini göstərmək istəyirəm. Çox bəyənirəm bu yeni il ərəfəsində hər yer gözəl bəzənir. Ticaret mərkəzlərində hər yerdə yolkalar, işıqlar çox xoşuma gəlir. Bizim girəcəyimiz kino Çeburaşkadır. Baxanlar çox təriflədilər. Görək biz necə bəyənirik mi? Belə gözəl Şaxta Baba yolka və sinigamiklar. İndi isə patlamış qardalı alıram. Ən xırdalara böyüklər istəmirlər. Həqiqətən deyildiyi qədər var imiş. Çox maraqlı kinodur. Əgər Rusiyada yaşayırsınızsa, getməyibsinizsə, mütləq gedin. Uşaqlarla oturun. Çox maraqlıdır. Həm güldük, həm ağladıq. Çox maraqlı, çox bəyəndik. Uşaqlar istəyirlər nəsə yeməyə. Biz indi başqa bir mərtəbəyə düşürük. Uşaqlar yesinlər. Görək orada nə var. Əgər maraqlıysa, oranı da çəkəcəyim. Yemek yiyen mertebe de çok bezedilipti, çok güzel, her yer ışıklarla. O kadar hoşum gelir ki, evveler çekip çekip şekillerini saklayardım. Çok beğenirim böyle yerlere gidip bakmaya. Uşaklar için bile eğlenceli tiyatr hazırlıklar, sahne, kostümler giyinirler. Sağ taraftan ise Şaxta Baba gelir. Bir imkan verirler ki, uşaklar isteyen şekil çektirsin diye. Uşaqlar için çok maraqlıdır. Pulsuz teatr deyək. Biz de sushi zakaz elədik, sipariş elədik. Sipariş hazırdır. Evveler hiç inanmazdım ki, mən belə çok sevə bilərəm sushini. Bir dəfə dadına baxandan sonra çok beğendim. Eğer siz de yiyebilmirsinizsə, en azı bir dəfə dadına baxın. Çünkü hakikaten çok lezzetliymiş. Belə... Sobada toyuq hazırlayıram. Əvvəlcədən deyim ki, videonu tez-tez fırladıram ki, çox uzun çəkməsin. Siz də bezməyin, baxmaqdan yorulmayın deyə bu hissələrini tez-tez fırladıram. Toyuğu videoda göstərdiyim kimi doğrayıram. Qanadın tam baş hissə, uc hissəsini mən heç vaxt bişirmirəm, kəsib atıram. Bir də ki, bu mağaza toyuqlarının dərilərini mən soyub atıram. Yəni, uşaqlar da yemirlər. Hər dəfə deyirəm, mən uşaqlar nə yiyir onu hazırlayıram, necə yiyirlər elə hazırlayıram. Belə mən hər toyuğun bütün qanaddan başqa bütün hissələrinin dərisini soyub atıram. Qanadı da soya bilmirəm, çətindir olur soymaq. Qanadı yiyirlər. Bütün bir toyuğu belə xırda-xırda doğrayıram. Bu sobada toyuqla kartoşka çox istənilən yeməkdir bizim evdə. Uşaqlar ev kənd cücələrini yemirlər, çolpalarını heç bir istəmirlər. Bu mağazada satılan toyuqları çox sevirlər. Ona görə də uşaqlar üçün ayrı bişirirəm mağaza toyuqlarından.
Bugün elədiyim qaydada siz de hazırlasanız çox ləzzətli alınır. 2 saat marinada saxlayacağım toyuğu. Ədviyaları da göstereceğim bir-bir. Çox ləzzətli alınır. Sobada toyuqla kartoşka qıpqırmızı rəngi de güzel olur. İnşallah pişəndən sonra da göstereceğim. Bacardığım kimi doğruyuram toyuğun ətini. Bu hissələrini de kəsib atıram. İçərisini təmizləyirəm. Daha sonra ətləri yaxşı-yaxşı yuyasıyam. Belə demək olar ki, toyuğun hamısını doğradım. İndi yuyum toyuğun ətini. Ətimi doğrayandan sonra yaxşı yudum. Mütləq yuyuram əti. İndi keçirəm əlivalarını, duzunu. Bismillahirrahmanirrahim. Zövqə görə istədiyiniz qədər tökə bilərsiniz. Qırmızı acı biber qorusu. Qara biber döyülmüş. Ədviyyatlardan mən bol bol istifadə edirəm. Bir de toyuğun en çox dad veren, mən çox sevirəm toyuq ətində ət otunu. Ət otudan çox istifadə edirəm. Qurudulmuş ət otunu əlimlə belə oğuram. İyi qalmasın deyəndə çox ləzzət verir, dadlı olur. Azca duruyaq, tökürəm. Dörd dənə xırda diş sarımsaq təmizləmişəm. Onları da sütkəcin incə gözündən keçirirəm. Sarımsağı sevmirsinizsə, əlavə etməyə də bilərsiniz. Amma inanın ki, çox ləzzət verir, çox dadlı olur. Pişən vaxtı ətri bütün evi bürüyür. Sarımsaqları da keçirdim. Azca mayonez ben istifadə edirəm. Sevmirsinizsə xama da əlavə edə bilərsiniz. İndi tökdüm bütün ədviyyatlarını. Əlimlə yaxşı-yaxşı qarışdırıram. Bütün ədviyyatların ətə yaxşı hopmasını yaxşı-yaxşı qarışdırıram, hopsun deyə. Ən azı 2 saatlığına soyuq yerdə saxlamaq lazımdır. Yəni mən elə hazırlayıram, yaxşı hopsun deyə ətə. Üzərini örtüb qoyuram soyuducuya. Mən isə keçirəm digər salatlarını hazırlanmağa. Ən azı 2 saat saxlayıram soyuducuda. Axşama yaxın sobaya atacağım. Yeməyimi bişirmək üçün soba listini götürdüm. İçinə yağlı kağız açıram. Məncə yağlı kağız istifadə etmək çox rahatçılıqdır. Yəni o listi yuyub əlləri xarab eləməkdənsə kağızın üstü bişirmek daha da mənə görə uyğun gəlir. 2 saat gözəlcə dinlənən toyuq ətlərimi, marinə olmuş ətlərimi kağızın üzərinə düzürəm. İnanın ki, kağızda bişənlə kağızsız bişən ətin heç bir fərqi yoxdur dadında. Çox ləzzətli alınır. Yəni, kağız qoydunuz, yeməyin dadı dəyişər deyə heç narahat olmayın. Ən əsas odur ki, list təmiz qalır, sürtmək, çətinliklə yağı, yanan yağı təmizləməyə ehtiyac olmur. Kağızı götürürsünüz, listi yüngülcə yuyursunuz və hazırdır, tərtəmiz qalır qab. Ətlərimi gözəlcə düzürəm listin içərisində. Ləyənin içində qalan marinandan da ətlər. Xırda kartofları soymuşam. Duzunu azca duru yağ vurub yaxşı qarışdırmışam. Elə əti qoyduğum listin içərisinə bütöv-bütöv kartofları da düzürəm. Əvvəlcədən 200 dərəcədə isitdiyim sobaya toyuq ətlərindən kartuşkaları bişməyə qoyuram. Bizdə indi axşam oldu. İsti çayımı tökmüşəm. Toyuq da çox gözəl bişdi, amma inanın ki, uşaqlar sırası yeməyə başladılar, çəkməyə imkan olmadı.
Axşamdır, yolkamız da yanır, ocağımız da yanır. Uşaqlar hərəsi öz otaqlarındadırlar. Mən də istədim bir iki dəqiqəlik söhbət eləmək sizlə. İndən sonraki videolarımda nəyi görmək istərdiniz? Nədən daha çox çəkim? Əgər suallarınız varsa, bir dənə videonu sual cavab istərdim çəkim. Suallarınızı cavablayım. Buna görə rəylərinizdə bildirsəniz daha yaxşı olar ki, mən də bilim ki, sizin daha çox nələr xoşunuza gəlir, mən nələri daha çox çəkim. Bu mənim üçüncü vlogumdu. İzləyən hər kəsə öz təşəkkürümü bildirirəm. Hələ də həyəcanlıyam. Vlog, digər kanalım yemək kanalıydı, amma vlogda bu başqa cürümüş çəkmək. Belə, sağ olun, sağ olun.